Bu evlerde böyle durur deyende sökülüb dağılır, salamat evler kalmıyor. Qoşçu kəndində yolun altında bir tövlədir, burada ev imiş. Tövlə durur, su torpaq, damlı torpaq tövlədir. Dağılıqdır. Demək olar, bu evlərdən hansısa bir basımdan girmək bilir. Məcburam. Əziyyət olsa da, alır hamısını çəkəcəm. Baxsınlar, gidası deyil, yoldan qırağa çıxılası deyil, qardaşlar. Çox çətindir. Çəkmək də çətindir. Girmək də bax. Çekirin. Arkadaşlar. Geriki evin içinde büyük bir Rafiq kardeşim dayıoğlu böyle bir ağaç bitirdi. Onda böyle kabağında böyle bir artması var. Çox güman ki, bu ev sizin de evi oxşadı. Bu ev sizin evi de oxşadı. Ama kapısında da sizin evde formada ev idi. Formada ev idi. Böyle bir ev idi Rafiq. Üstü yoktu. Mesela buradan girişiymiş evin. Böyle bir girişiymiş çıxdı alıp. Qabağında da belə bir ağaçlıqlar, çoxlu ağaçlığı var. Meyvə ağaçları deyil, hamısı bunlar çöl ağaçlarıdır. Mən səhv eləmirsə, bu ev sizin ev olmalıydı. Ola bilər, sizin ev olmasa da aşağıdan Gülbəz xalamgildən gələn yoldu, xəndə üçü orada. Baba, daşın altı Gülbəz xalam gildə gələn yoldu, hasar. Hasar, cığır. Ev durur, şükür olsun Allah'a. Bir də yaxınlaşım o evi də çəkin. Buradan Səyyaf qardaşımıza da salamlar deyirəm. Qorçu kəndindən, Laçın rayonunun Qorçu kəndindən salamlar deyirəm. Salam deyirəm. Arkadaşlar, belə bir şeydir. Ola bilər. Bu evlər belə bir evlərdir. Bax, qoşa Azadgildən keçən yolun qabağında. Bax, bax, bax. İki dənə evdir. Sövrəmsə Qasım dayım gelin evi olsa bəlki ev ola bilər. Ama sövrəmsə ola deyil, bayaq çəkdiyim evdir Qasım dayım gelin evi. Özləri baxıb bilər. Əhməd kişinin də Allah canı sağ eləsin. İtiram müəllimin xalam uşaqlarının Allah qismət eləsin. Gəlsinlər, gəlsinlər, görsünlər. Bax, bu iki ev otayda çəkəyim. Deməli, Azadın evinə otay butay evlərdir. Belə bir şeydir, qardaşlar. Otayda Dambulağa gedən yoldur. Dambulağa gedən yoldur. Beləcə.